Cəbhənin Xocavənd istiqamətindəki qanlı döyüşlər zamanı daha bir yüksək rütbəli separatçı general-mayor Nurayer Mirzoyan məhv edilib. Qafqaz İnfo xəbər verir ki, hərbi mənbələrdən verilən məlumata görə Mirzoyanla birlikdə onu müşahid edən daha iki hərbçi zərərsizləşdirilib. Qəribədir ki, özünü qondarma rejimin Milli Təhlükəsizlik Xidmətinin müdür muavini kimi təqdim edən polkovnik Mirzoyan cəmi bir neçə gün əvvəl general-mayor rütbəsi almışdı. 3 noyabrda Milli Təhlükəsizlik Xidmətinin direktoru general-leytinant Kamo Ağacanyan döyüş mövqelerini gəzərək Mirzoyana general-mayor pagonunu vermişdi.